Bugün mənim sərəncamımla Mehriban Əliyeva Azərbaycan Respublikasının birinci vitse-prezidenti vəzifəsinə təyin edilib. İlham Əliyev 2016-cı ildə utanmazcasına öz arvadını özünə vitse-prezident təyin etdi. Bundan sonra Paşayevlərin ulduzu daha da parlamağa başladı. Mehriban Əliyeva Heydər Əliyevdən qalma vəzifəliləri bir-bir çıxartdırır, yerinə öz komandasını yerləşdirir. Əslində, dəyişən heç nə yoxdur. Simalar dəyişir, mahiyyət dəyişmir. Hətta Mehriban Əliyevanın qohum əqrabasından, oynaş və şəxsi münasibətdə olduqlarının ibarət olan bu komandanın üzvləri bəzi məsələlərdə daha qəddar, daha acgöz və daha əxlaqsızdır. Bu videoda Mehriban Əliyevanın doğmaca bibisi oğlu Altay Həsənovdan və onun ailə üzvlərinin haram pulla yığdığı çirkli biznesdən və ölkədə yaydığı fahişə biznesindən danışılacaq. Mehriban Əliyeva birinci vitse-prezident olan kimi bibisi oğlu Altay Həsənovu birinci vitse-prezidentliyin katibi etdi. Yəni, rəhbəri olduğu qurumu rəsmən ona tapşırdı. Altay Həsənov ona tapşırılan bir çox vəzifələrin ən əsası da maliyyə cinayətlərinin öhdəsindən gələrək, hətta birinci vitse-prezidentin katiblik rəisi postuna dək yüksələ bilib. 2000-ci ilə qədər ixtisası üzrə filologiya sahəsində çalışsa da, 2002-ci ildə Mehriban Əliyeva Azərbaycan Gimnastika Federasiyasına rəhbərlik etməyə başlayandan orada da ona vitse-prezidentlik edib. Qeyd etmək lazımdır ki, Altay Həsənov Mehriban Əliyevanın bir çox məsələlərdə məsləhətçisidir. Dövlət qurumlarına Paşayevlərin təyin edilməsi məsələlərinə də məhz Altay Həsənov Mehriban Əliyevaya məsləhətlər verir. Son illərdə əhalinin əmək və sosial müdafiəsi naziri Sahil Babayevin, Gənclər və İdman naziri təyin edilən Fərid Qabıyevin və s. struktur vəzifələrə təyinatlar da məhz Altay Həsənovun məsləhətlər əsasında həyata keçirilib. Eyni zamanda, əvvəllər parlamentdə deputat mandatına nəzarəti Ramiz Mehdiyev edirdisə, indi bəzi deputat yerlərini Altay Həsənov satır. Eləcə də Paşayevlərin sadiq adamlarını prezident ailəsinə tövsiyə edir. Onun kurasiyasında olan sahələrə tikinti şirkətləri, bir sıra media qurumları, yaşayış kompleksləri, uşaq bağçaları, məktəblər, gözəllik mərkəzləri, fahişəxanalar və s. daxildir. Altay Həsənovun ən uğurlu gedişlərindən biri yeganə qızı Nərminə Həsənovunun həyat yoldaşı Orxan Məmmədovun yeni yaradılan Dövlət Agentliyinə rəhbər təyin edilməsidir. Əvvəllər Sənaye və Energetika, eləcə də İqtisadiyyat Nazirliyində çalışan Orxan Məmmədov xüsusi təşəbbüsləri ilə seçilməyib. 12 illik peşə fəaliyyətində çalışdığı ən yüksək vəzifə şöbə müdürlüyü olub. 2017-ci ildə isə Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Kiçik və Orta Sahibkarlığın İnkişaf Agentliyinin rəhbəri təyin edilir. Orxan Məmmədov isə öz növbəsində qaynatasının imkanlarının istifadə etməklə ailə üzvləri üçün müəyyən imtiyazlar qazana bilib. Belə ki, onun kiçik qardaşı Heydər Məmmədov uzun illərdir prokurorluq orqanlarında yüksək vəzifələrdə çalışır. 2020-ci ildən isə İlham Əliyevin sərəncamı ilə baş prokuror Kamran Əliyevin müavini vəzifəsinə təyin edilib. Altay Həsənovun həyat yoldaşı Kəməli Ocaqova isə Azərbaycanın məhrum kino rejissoru Rasim Ocaqovun qızıdır. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin Qadın Problemləri və Gender Məsələləri Şöbəsinin müdürü vəzifəsini icra edən Kəməli Ocaqova ölkədə qadın problemləri və gender məsələləri ilə maraqlanmasa da, paytaxtın müxtəlif yerlərində otel və obyekt tikdirməkdə daha çox məşğuldur. Məsələn, 2019-cu ildə onun sifarişi ilə Sabayəl rayonunun Mərdanov qardaşları küçəsi 8 ünvanında mansardı ilə birlikdə 4 mərtəbəli mehmanxana binası layihəsi hazırlanıb. Hazırda tikinti işləri davam etdirilir. Yəqin elə bu xidmətlərinə görə o prezident tərəfindən tərəqqi medalı ilə təltif edilib. Məhz Azərbaycanda otellər daxilində fahişə biznesi də bu zatı qeyri möhtərəmin sayıları nəticəsində geniş vüsət alıb. Bu biznes isə Kəməli Ocaqovanın əri, Mehriban Əliyevanın bibisi oğlu Altay Həsənovun xüsusi maraq göstərdiyi sahədir. Prezident ailəsinə ərəb dünyasından Bakıya turistləri gətirmək ideyasını verən də Altay Həsənovdur.
Ərəbləri Bakıya bu qədər gətirən də məhz Biboğlunun seks biznesidir. Altay Həsənov Azərbaycanda öz fahişə biznesini legallaşdırmaq üçün də böyük səylər edir və Azərbaycanda yaradıla biləcək ilk qanuni seks biznesi monopoliyasını da indidən öz əlinə almağa çalışır. Ölkədə bununla bağlı gizli və açıq tədbirlər və ya seminarlar həyata keçirir. Xaricdən mütəxəssislər gətirir. Uzağa getməyi. Bu ay Altay Həsənov Azərbaycana bununla bağlı Rusiyadan tanınmış seks və intim münasibətlər psixoloqu Yekaterina Fedorovna gətirmiş və bəzi tədbirlərə cəlb etmişdir. Bu haqda Yekaterina özünün Instagram hesabında Bakıda olması və Bakıdakı seks həyatından və seks mağazalarının açılmasından danışmışdı. Yeri gəlmişkən, Altay Həsənov Yekaterina Paşayevlərin ən lüks otolu olan Four Seasons-da qonaq etmişdi. Да, не поверите, друзья, я в данный момент нахожусь в Баку. И знаете, как это часто бывает, ты находишься в каком-то городе, и вдруг тебе начинают это все писать. Там что-нибудь про секс, отношения, про все остальное. Ну так я про что хочу вам рассказать? Про то, что оказывается здесь нет ни одного секс-шопа. Какое-то время назад здесь попытались открыть секс-шоп, но, не поверите, его разгромили. Причем зачастую те, кто туда постоянно ходил. Ну, типа, менталитет не позволяет и все остальное. Altay Həsənovun sensasiyalı məharətlərindən biri də Bakıda Swinger kluba nəzarət etməsidir. Swinger klub nədir? Bu, Azərbaycan mentalitetindən tamamilə uzaq olan bir seks əyləncəsidir. Yəni, həyat yoldaşlarının seks zamanı başqaları ilə dəyişdirilməsi şənliyi. Bu klub həftənin şənbə günləri prezident ailəsinə məxsus olan Bakıdakı Həyat Regency otelində təşkil olunur. Altay Həsənov vaxtilə bu klubu Mikayıl Cabbarovla birgə yaradıb. Sonralar Mikayıl Cabbarov nazir vəzifəsinə gətirildikdən sonra nəzarət ancaq Mehriban Əliyevanın bibisi oğlu Altay Həsənovun əlinə keçib. O isə öz növbəsində işi Vadim Şineyerə tapşırıb. Vadim Şineyer prezident ailəsinə məxsus Paşa Holdingin hüquqşünası və bir çox şirkətlərinin müşahidə şuralarının sədri və üzvüdür. İllik bonusu bu işlərə görə maaşdan əlavə 2 milyon dollardır. Əslən Yahudidir. Yoldaşı Azərbaycanlıdır. Kürəkəni Daxili İşlər Nazirliyində yüksək vəzifədə çalışır. Vadim Şineyer eyni zamanda prezident ailəsinin xaricə daşınan pullarının gizli transferlərindən biridir. Bu məqsədlə tez-tez xaricə səfərlər edir. Vadim Şineyer əvvəllər 1997-2005-ci illərdə İranlı hüquqşünas və biznesmen Şirin Entezarinin işçisi işləyib. Altay Həsənov Bakıda Yasamal rayonu Seyfəddin Dağlı küçəsində Paşabankın müsadirə etdiyi 5 mərtəbəli bir villada yaşayır. Həmin villada da vəzifəli şəxslərin ailələrindən təşkil edilən müəyyən əyləncəli tədbirlər keçirilir. Bu tədbirlər keçiriləndə küçənin villaya aparan yolunun hər iki tərəfi şlaqvanlarla bağlanır və orada Yasamal rayon 26-cı polis bölməsinin polis əməkdaşları keşik çəkirlər. Hər dəfəsində keşik çəkən zabitlərə 500 manat, serjantlara isə 300 manat verilir. Altay Həsənovun əyləncəli bu cür tədbirlərində müxtəlif cür narkotik vasitələr istifadə olunur. Altay Həsənovun qızı Nərminə Həsənova aktiv biznes fəaliyyəti ilə seçilir. O, Bakıda 3 ünvanda yerləşən premium uşaq gözəllik salonu Barbarissonun təsisçisidir. Nefslər prospekti, Dəniz Mol və Amburan ərazisində yerləşən salonlarda uşaqlar üçün hər bir xidmət göstərilir. Qiymətlər isə şəhərin digər salonları ilə müqayisədə xeyli yüksəkdir. Bundan başqa Gəncə şəhərində də eyni adlı gözəllik mərkəzinin filialı fəaliyyət göstərir. Baxın görün Azərbaycana hansı cür acgözlər və əxlaqsızlar idarəçilik edir. Oğru prezident ailəsi və bu oğurluğun qırıntılarından milyonlar qazanan ətrafındakı əxlaqsızlar. Araşdırmalarımız davam edir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.